Salam, 365 saniyədə xoş gördük, lap qədimdən. Lap elə bəni Adəmin iməkləməmiş dünyaya gəldiyi dövrdən intriqalar var idi. Necəsindən və niyəsindən danışmayacağım, and olsun adım İsmailın Peyğəmbər cəddinə. İndiki intriqalara və Azərbaycanda baş verən hadisələrə baxıb şeytan da bizə deyir ki, mənim bacarmadığımı bu əcaib insan qiyafəllər necə bacar? Bax, bunun necəsindən danışmağa dəyər. Hörmətli Profesor Cəmil Həsəninin dili ilə desək, İslam dövləti qurmaq istədiyini deyib Londona hicrətə gedən bir nəfər şeytanla əməkdaşlıq edib xalqa papuç tikir. Adının yanında bir də kod adını əlavə edib müraciət etdim. Özü də əsdi, coşdu, başa düşdü nə dediyimi. İndi məsələ o deyil. Valla, heç bu bəni Adəmlə həmsöhbət olub, özümü nə də sizi boş yerə yormaq istəmirəm. Azərbaycan televiziyaları belə fərəzən gündə idi, indi də biri peyda olub. Haradan? Hara. Əkil vəkil quş idi, ağaca qonmuş idi, indi bir televiziya budağının üstünə oturub xalqın başını qatmaqla məşğuldur. Əli babamız, mətbuat evimiz. Çuxur əvimiz, İdris babamız. 10 milyonluq xalqı və bu xalqa başçılıq edən şəxsi məharətlə aldatmağa müvəffəq olan Əli babanın nağılbazlarının üstünə getdikcə onlar da üstümüzə gəlməyə meyillənirlər. Evə gəlmişsin. Adamlarınla. Biraz ürəklənirlər, şəşələnirlər, sonra da... Qorxmuram səndən! Necə? Sözümün canı onda deyil, sözümün canı başqadır. Dediyim odur ki, Bakı sürüşür. Niyə və necə? Sürüşkən Bakımızın üstündə daşıdığı bu qədər sürüşkən insanı görüb, qəlbi paralanıb. Facebookda dostlardan biri paylaşmışdı ki, kosmosdan partlaq qarpızı xatırladır Bakı. İndi də xaricdən gözü qıyıb bir-iki mütəxəssis gətiriblər ki, ölçüb, biçib, rəydən filandan versin ki, görək Bakı hara tələsir. Bakının dərdi zadı yoxdur, heç Bakı xəstə də deyil. Sadəcə siz tikə-tikə çöktürdünüz Bakını. Mən demirəm, Hacı Bala müəllim belə deyir. Deyir ki, biz tikirik. Lap belə əcəb edirsiniz, tikir. Eyza xanım da bundan feyziyab olub sizə bir şeir həsr eləsin. Səlik olum ağızlardan axanlara. Kim sizin ağzınızı qırxayaq kimi, dartım sıxım sapınızı barama kimi, geyin cırın corabımı çatana kimi, cırın cırın, siz də geyin cırın qaçın xəyalları batana kimi, kim sizin ağzınızı boğana kimi, yatana kimi. Lap bir lətfə yadıma düşdü. Bir gün ucqar kəndlərin birində yol çəkirlər. Xaricdən gələn mütəxəssislər gəlib kənddəki hamar və ipək kimi yolu görüb heyrətlənirlər və bir axsaqqaldan soruşurlar ki, bu yolu necə belə düz çəkib dədəbabalar. Qoca da qayıdıb deyir ki, bir uzun qulaq salardıq yola, hansı tərəfə geçsə bilərdik ki, o tərəf çökəkdir. Mütəxəssis isə dərhal soruşur, bəs kişi, eşək tapmayanda neyiniyərdiniz? Gözünə döndüyüm axsaqqal da cavabında deyir ki, eşək tapmayanda da sizi kimi xaricdən mütəxəssislər cavlardı. Hə, indi bu boyda ölkədə bir dənə uzun qulaq tapılmadı ki, bayıl tərəflərə göndərəsiniz.